Bismillahirrahmanirrahim. Əziz və dəyərli müsəlmanlar, hər gün tövhid başlığı altında dərslərimizə davam edirik. İsim və sifətlər tövhidi 15-ci dərs. Bugünkü dərsimizin mövzusu bugünə kimi, yəni qarşılaşdığımız, yəni isim və sifətlər tövhidi ilə bağlı olan müsəlmanların yönətdiyi suallardır. Və inşallah çalışacağız ki, qısa da olsa bu suallara cavab verək. Birinci, yəni ən çox eşitdiyimiz suallardan Allah Subhanahu Taala'nın isimlərini insanlara vermək olarmı? Yəni, haradan bilək ki, bu ismi insana qoymaq olar, yoxsa yox? Ona görə də deyilir ki, ən gözəl isimlər Allah Subhanahu wa Taala'ya məxsusdur. Allah Taala'nın isimləri hamısı kamildir. Alimlər söyləyirlər ki, əgər Allah Subhanahu wa Taala'nın isminin, yəni adının mənası insanda ola bilərsə, bu zaman o adı insana vermək olar. Məsələn, elə adlar vardır ki, o adların mənası insanlarda var. Məsələn, rəhimli olmaq, mərhəmətli olmaq, rəhim. Yəni, bu ismi insana vermək olar bu adı. Lakin elə adlar vardır ki, onlar Allah Subhanahu wa Taala xasdır. Ona görə də Allah Taala xas olduğu üçün onu Allahdan başqasına vermək olmaz. Allahu Akbar. Məsələn, Razzaq. Məsələn, bilirik ki, Razzaq Allah Subhanahu wa Taala'nın isimlərindən ruzi verən deməkdir. Və ona görə də kimsə insanlar içərisində ruzi verən ola bilərmi? Yox. As-Samad ola bilərmi? Ehtiyatsız, möhtaçsız ola bilərmi insanlar içərisində? Xeyr. Xaliq ola bilərmi? Xeyr. Ona görə də bu kəlmə, bu isimlərin əvvəlinə Abd, yəni Abdurrazzaq, Abdulxaliq, Abdussamad, yəni Razzaqın qulu, Samədin qulu, Xaliqin qulu və bu cürnə, yəni işlətməklə bu adı insanlara vermək olar o zaman. Yəni tək adın özünü, ismin özünü Allaha xas olduğu üçün Allahdan başqasına vermək olmaz. Və ona görə də elə isimlərdir vardır ki, alimlər söylədiyi kimi, yəni əgər onun mənası insanlarda ola bilərsə, bu zaman o adı insanlara vermək olar, əziz müsəlmanlar. Həmçinin, dəyərli müsəlmanlar, verilən suallardan soruşurlar ki, Allah Subhanahu wa Taala'nın zatı və nəfsi varmı? Və deyilir ki, bəli, Allah Subhanahu wa Taala'nın zatı və həmçinin Allah Taala'nın nəfsi vardır. Necə ki, Allah Subhanahu wa Taala Maidə surəsi 116-cı ayətində İsa aleyhissalama müraciət edərək buyurur ki, ey Məryəm oğlu İsa, sən midir insanlara Allahı qoyub məni və anamı iki məbud, yəni ibadət olunan qəbul edin, demişdin. İsa aleyhissalam deyəcək ki, ya Rəbbi, sən pak və nöqsansızsan, müqəddəssən, haqqım olmayan bir şey demək mənə yaraşmaz. Əgər mən bunu demiş olsaydım, əlbəttə ki, sən bunu deyil bilərdin, subhanallahı lazım. Yəni, sən mənim nəfsimdə olanları bilənsən, bilirsən, amma mən sənin nəfsində olanları isə nədir, bilmirəm, deyir İsa aleyhissalam. Ona görə deyir, Allah Taala buyurur ki, şübhəsiz ki, qeybləri bilən sənsən. Yəni, bu ayətdə Maidə surəsi 116-cı ayətidir. Lakin, bəzi alimlər Allah Subhanahu Taala'nın zatı ilə nəfsini ayırıblar. Deyiblər ki, ayrı-ayrıdır. Lakin, bəziləri deyib ki, məsələn, İbn Teymiyyə rahiməhullah söyləyir ki, eynidir. Allah Taala'nın zatı və nəfsi eynidir. Doğrusunu Allah Subhanahu Taala bilir. Yəni, sadəcə bir qısa bir məlumat idi. İstədim ki, onu sizlərə verim. Həmçinin isim və sifətlər tövhidlə bağlı olan verilən suallardan dəyərli müsəlmanlar deməli soruşurlar ki, müsəlmandan soruşurlar ki, Allah Rəsulü Muhammed s.ə.v. aləmlərə rəhmət olaraq göndərilən Peyğəmbərimiz Muhammed s.ə.v. Allahın ən sevimli qulu, ulul-azim olan, xalilullah olan, Allahın dostu olan Peyğəmbərimiz Muhammed s.ə.v. Allah subhanahu wa ta'aləni görübmü, yoxsa görməyib? Və deyilir ki, Allah Rəsulü s.ə.v.dən gələn hədisdə Peyğəmbər s.ə.v. buyurur ki, sizdən deyir, bir kimsədir ölmədikcə Allah Taalanı görməyəcək. Subhanallah lazım. Sizdən bir kimsə ölmədikcə, yəni Allah Taalanı görməyəcək. Yəni bu hədis dəlildir ki, bu dünyada heç kəs Allah Subhanahu Taala məxluqlar içərisində, yaradılmış Allah içərisində ki, Allah Taalanı görməyib. Və həmçində Ayşə radiyallahu anhədə möminlərin anası, Ayşə radiyallahu anhədən gəlir ki, ondan soruşurlar Peyğəmbər s.ə.v-in Allah Taalanı görməsi barəsində və Ayşə radiyallahu anha deyir ki, kim ki iddia edirsə Muhammed s.ə.v Allah Taalanı görüb, o yalancıdır, deyir. O yalancıdır. Və deyir ki, o ayətləri zikr edir ki, hansı ki o ayətlərdə Peyğəmbər s.ə.v Cəbrail əleyhissalamı görür. Cəbrail əleyhissalamı görür. Ona görə də Allah Rəsulü Muhammed s.ə.v Mərraca belə gedərkən elə bir yerə gəldi çatdı ki, artıq Cəbrail əleyhissalam onunla getmədi. Cəbrail əleyhissalam onunla getmədi. Ondan o tərəfə Peyğəmbərimiz s.ə.v getdi və Allah Subhanahu wa Taala'nı nur arxasından gördü. Hətta gəlib ki, hədislərdə 7 qat pərdə arxasından, yəni bir nur gördüm.
Və qayıtdıqda Meyraz, İsra və Meyraz səfərindən qayıtdıqda sahabələr soruşurlar ki, Allahı gördün, deyir yox. Deyir nur gördüm. Allahu Əkbər. Yəni hətta peyğəmbərimiz sallallahu əleyhi və səlləm belə Allah subhanahu təalanı görməyib. Bu ən doğru və ən səhih görüşdür ki, peyğəmbərimiz sallallahu əleyhi və səlləm Allah subhanahu təalanı görməyib. Və qiyamət günü inşallah möminlər cənnətdə Allah subhanahu təalanı görəcəklər. Allah təala dua edirəm ki, Allah subhanahu təala bütün möminləri qiyamət günü, yəni cənnətə girən kimsələrdən etsin və onları öz rəblərini görən kəslərdən etsin. Amin ya Rabbil alamin. Bu ən gözəl, ən belə sevincli bir an olacaq möminlər üçün. Elhamdülillah. Həmçinin dəyərli müsəlmanlar verilən suallardan soruşurlar ki, Allah subhanahu təala isimlərinin sayı barəsində. Və deyirlər ki, hədisdə zikr olunub ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Əbu Hüreyrə radiyallahu anhdan gələn hədisdə ki, Allah Taalanın 100-dən bir əskik, 99 gözəl isimləri vardır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kimdir bunları sadalayarsa cənnətə girər. Və həmçində alimlər söyləyirlər ki, burada sadalamaq, yəni çox vaxt görürsən bizdə qardaşlar kağızın üzərinə vərəq götürürlər və vərəqə Allah Subhanahu Taalanın 99 ismini qeyd edib əzbərləyirlər. Və sözsüz ki, bu gözəldir. Yəni, bu gözəldir ki, Allah Taalanın isimlərini əzbərləmək, yadda saxlamaq. Lakin daha gözəldir ki, onlar vasitəsilə Allah Taalaya dua etmək. Onların vasitəsilə Allah Taalanı çağırmaq, Allah Taaladan istəmək. Ya Razzaq, yəni Ruzvi, Ya Rahman, Ya Rahim, Ya Ləqafur, Əl-Qaffər. Günahlarımı əff et, günahlarımı bağışla, onların üstünü ört. Yəni, bu ən gözəlidir. Yəni, bu cür nə olmalıdır. Və alimlər söyləyirlər ki, yəni, bu hədis ona dəlalət etmir ki, Allah Subhanahu wa Taalanın 99-dan başqa ismi yoxdur. Xeyr. Yəni, bu, ona dəlalət etmir. Ona görə də alimlər misal olaraq deyirlər ki, məsəl üçün, mənim cibimdə sədəqə üçün ayırdığım, məsəl üçün, 100 manat pul var. Yəni, bu, o demək deyil ki, mənim cibimdə 100 manatdan başqa pulum yoxdur və yaxud da evimdə 100 manatdan başqa pulum yoxdur. Yəni, mən sadəcə sədəqə üçün bu qədər ayırmışam, amma mənim evdə pulum var. Və həmçində alimlər söyləyirlər ki, yəni bu hədis də ona dəlalət edir ki, yəni ki, Allah Subhanahu taalanın 100-dən bir əsli 99 ismi var. Yəni, bu, o demək deyil ki, bundan başqa ismi yoxdur. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm duasında dua edərək deyər ki, Ya Rəbbim, mən sənə, sənin bizə öyrətdiyin adlarınla çağırıb dua edirəm. Və yaxud da qeyb elmində saxladığın adlarınla və yaxud da hansısa bir məxluqatı öyrətdiyin adlarınla və yaxud da Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sənin özündən başqa heç kəsin bilmədiyi adlarla səni çağırıb dua edirəm. Yəni bu hədis göstərir ki, İbn Qeyyim rəhiməhullah deyir ki, elə adlar var ki, onu Allah subhanahu təaladan başqa heç kəs bilmir. Və yaxud da elə məxluqlar var ki, Allah Taala onları öyrədib. Yəni, Allah Taala onları öyrədib. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm Allah Taalanın yəni elə isimləri vardır ki, o isimlərlə çağırdığınız zaman Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, nədir? Allah Taala qəbul edir dərhal. Yəni ona görə də yəni 99 yəni o demək deyil ki, bundan başqa nədir? İsim yoxdur Allah Subhanahu Taala. Yəni Allah Subhanahu Taalanın isimlərinin sayı çoxdur. Müxtəlif rəqəmlər deyənlər olub alimlər içərisində. 150 də deyən olub, 300 də deyən olub, 120, 124 min də deyən olub. Allah bilir doğrusunu. Doğrusunu Allah Subhanahu Taala bilir. Həmçinin dəyərli müsəlmanlar, verilən suallardan, deməli, verilən suallardan biri də odur ki, deməli, Allah Subhanahu Taala'nın isimləri və sifətləri nədir? Yəni, bu fərqi nədir? Yəni, isimlər və sifətlər. Alimlər söyləyir ki, Allah Subhanahu wa Taala'nın isimləri nədir? İsim nədir? Sifət nədir? Və deyilir ki, Allah Subhanahu wa Taala'nın isimləri və sifətləri məxluq deyildir. Amma insanda olan sifətlər, adlar hamısı nədir? Məxluqdur, yaradılmışdır. Allah Taala'da olan isimlər və sifətlər kamildir və onlarda əskiklik yoxdur, onlar ucadır. Necə ki, gəldi dedi ki, sifətlərin ulvu, sifətlər də ucadır, amma insanlarda yox. İnsanlarda belə deyilir. Və deyilir ki, heç kəs özündən Allah Taala isim və sifət verə bilməz, dəlil olmadan. Allahın isimləri onun zatına dəlalət edir. Allahın isimləri onun zatına dəlalət edir. Lakin hər bir sifətdən, lakin sifət Allahın zatında dayanır. Allahın zatında dayanır. Allahın isimləri onun zatına dəlalət edir. Lakin Allahın sifətləri Allahın zatında dayanır. Məsələn, deyilir ki, alimlər söyləyirlər ki, hər bir isimdən Allah Taalanın isimdən sifət nədir? Hər bir ismi sifətə dəlalət edir. Lakin hər bir sifət ismə nədir? Dəlalət etmir. Lakin sifətlər çoxdur. Sifətlər isimlərdən daha çoxdur.
Söylədiyimiz kimi Allah Subhanahu ve Teala'da olan isimlər və sifətlər ki var, onlar hamısı kamildir, dəyərli müsəlmanlar. Kamildir. Və məsələn, biz deyilir ki, məsələn deyilir ki, insanlarda belə deyilir. İnsanlarda məsələn ola bilər ki, bir insan adı salih olsun. Lakin onun əməllərində salihlikdən heç bir əsər əlamət olmasın. Ola bilər ki, insanın adı Muhammed olsun, yəni həmd olunan olsun adı. Lakin o ən aşağı, alçaq bir insan olsun. Amma Allah Subhanahu Taala belə deyil. Allah Taalanın isimləri necə ki kamildir, eləncə də sifətləri də kamildir. Allahu Akbar. Amma insanda belə deyil. İnsan ola bilər salih olsun, lakin əməlləri nədir? Günahlar olsun. Ona görə də deyilir ki, dəyərli müsəlmanlar, Quran və sünnədən gələn sifətlərin mənası məlumdur. Həqiqəti üzrə də təfsir edilir. Məcaz deyildir. Keyfiyyəti isə məçhuldur. Ona görə də deyilir ki, əhlüsünnə və cəma dediyi kimi, istiva məlum, keyfiyyəti isə məçhul. İbn Teymiyyə rahiməhullah deyir ki, isimlərdə və sifətlərdə təvil etmək, təhrif etmək, yozmaq, təşbih etmək bidət və küfürdür. Əhlüsünnə bu əməlləri hamısı kim ki edirsə küfür bidət adlandırır. Allahın həqiqi əli, elmi, kəlamı vardır. Niyə görə bidət əhli bütün bunları inkar edirlər? Çünki onlar birinci növbədə öz ağılları ilə düşünürlər ki, əgər mənim əlim varsa, Allahın da əli var. Yox, yox, bu ola bilməz. Mənim əlim də var, Allahın əli də var. Allahın əlinin olduğunu, həqiqi əl olduğunu nədir? İnkar edir. Həmçinin Allah Taalanın görməsini və həmçinin Allah Subhanahu Taalanın digər isimlərini. Nəyə görə? Çünki ilk növbədə öz ağlı ilə bənzədir, ondan sonra inkar edir. Yəni burada adi bir sual verilə bilər insana. Məsələn, deyiləndə ki, şirin ayağı və yaxud da şirin əli. Sən biyəm öz ayağı, öz əlvi qəsd edirsən, fikirləşirsən ağlında dərhal. Necə ola bilər ki, şirin ağlı əli deyəndə, şirin ayağı deyəndə heç öz ağlınla heç onu fikirləşmirsən ki, mənim də ayağım var, mənim də əlim var, eynidir və yaxud da eynidir. Heç o ağlıva girmir. Amma Allah Subhanahu wa Taala'nın əl sifəti deyəndə dərhal öz əlinlə müqayisə edib Allah Subhanahu Taala'nın əlini inkar edirsən. Yəni sözsüz ki, bu bidət əhlinin onlara şeytanın olan onlar vəsvəsəsidir. Ona görə də əhlüsünnə etiqad edir ki, Allah Subhanahu Taala'nın isimləri də vəsifətləri də kamildir. Və məxluq deyildir, yaradılmamışdır. Yəni Allah Subhanahu Taala da nədir? Kamildir. Amma insanlarda o olan sifətlər hamısı nədir? Yaradılmışdır, məxluqdur. Ona görə deyilir ki, sual verilə bilər ki, Allah Subhanahu Taala'nın elmi yaradılmışdır. Allah Subhanahu Taala'nın elmidirsə, xeyr, yaradılmamışdır. Əgər insanda olan elmi deyirsənsə, insanda olan elm yaradılmışdır. Allahdan olan məxluq deyildir. İnsandan olan isə məxluqdur. Kim ki desə ki, Allahdan olan məxluqdur, artıq küfr etmişdir. Əzalar kimə nisbət edilsə, ona görə dəyər qazanar, deyilir. Yəni, insana nisbət olunursa, bu əlbəttə ki, məxluqdur. Amma Allah Subhanahu Taala Allah Taalanın əzəmətinə yaraşır bir nədir şəkildədir. Doğrusunu Allah Subhanahu Taala bilir. Dua edirəm ki, Allah Subhanahu Taala bu dərslərimizi İslam ümməti üçün, Muhammed ümməti üçün xeyirli, faydalı, bərəkətli dərslərdə etsin. Subhanəki Allahumma bihamdik, əşhədu an la ilahə illə əntə, əstəğfiruka və ətubu iləyik.